Dostlar, mən sizə bir kadı göstərəcəyəm. Görün bir adam neyinə bilir. This represents national pride. It's supposed to represent the fact that our country stood up against the genocide. Baxın. Deməli, bir nəfər qadın tək İngiltərədə, baxın, nəyir? Tək oturub Fələstində İsrail terrorçularının törətdiyi genosidə qarşı etiraz eləyir. Bir adam olay yaradı. Bütün İngiltərə bu qadından danışır. The fact that at the end of World War II, we looked at the lives lost not just British soldiers who gave their lives to fight a genocide, but at the horrific atrocities we saw when a genocide was committed. And we said, never again will we allow this to happen. We built a monument to remind us, never again. Gedib oturubdu, genosid o heykəli var nəsə onun qarşısında. Deyir, biz heç vaxt imkan verməməliyik ki, genosid təkrarlansın təzədən. Baxın. But never again means never again for everyone. There is a genocide happening right now in Gaza. Eşidirsiniz, heç kisə qarşı. Bugün Qazada olan genosiddir, ona etiraz edir. So destroyed is literally a different color from space. Homes, hospitals, schools destroyed. Bütün deyir, xəstəxanalar, nə bilim, dağıdırır, hər şey məktəbdə dağıdırır. Qazadan danışır. Bir adam danışır, bir qadın, bir ingilis qadını. Azərbaycan kişiləri, baxın, utanın. Siz bu kişi, bu qadın qədər yoxsunuz. Bu qadın öz hüququ müdafiə eləmir. Bu qadın fələstinliləri müdafiə eləyir. Siz öz ailənizi müdafiə eləməlisiniz, öz uşağınızı müdafiə eləməlisiniz. It's never again happening again right in front of our eyes. And not only is our country not fighting back against it, we're deeply complicit in it. It is UK-made weapons that are being used to bomb the schools. Eşidirsiniz? İngiltərənin düzəltdiyi silahla orada məktəblər dağıdılır. İngiltərə hökumətinə etiraz edir ki, sən niyə silah verirsən onlara? To kill babies! Uşaqları öldürürlər. Our government is allowing this. Our government is driving this and has been from the start. It's disgraceful. This action is not meant out of disrespect. It is a message to our government, to Labour, that they need to remember what this stands for. Görürsünüz, burada bu mənim mesajımdır mənim hökumətimə. Fikir verin. They need to act with even the tiniest bit of moral background. Because right now they are disgracing the people who gave their lives for a genocide. They're disgracing the people of this country. And they do not represent us. The people of this country stand against the genocide. And we demand a two-way arms embargo on Israel. Bu ölkənin vətəndaşları, insanları genosidə qarşı çıxış eləmə durmalıdırlar. Orada baş verən genosid cinayətinə qarşı durmalıdırlar. Bir qadın bütün İngiltərənin diqqətini cəlb edir bu davranışıyla. We're fighting back as we have seen that nothing else works. We've seen week after week of non-disruptive protests and we've seen them ignore us. It's not working. We have to disrupt. We have to take non-violent direct action. Sign up at youthdemand.org and stand with the people of Palestine. Eşidir dostlar. Bir qadın, bir nəfər adam bütün İngiltərəni seçəliyib. Oturub, gedib oturub da o abidənin qarşısında deyir İngiltərənin İstehsal elədiyi, düzəltdiyi silahla orada məktəblər dağıdılır, xəstəxanlar dağıdılır, uşaqlar öldürülür. Genosid həyata keçirilir Qazada. Biz bunun əleyhinə olmalıyıq. Və buradan da mən deyir, dövlətimə səslənirəm. Dövlətimin diqqətini buna cəlb edir. Bir adam, Azərbaycanda milyonlarla adamın haqqı tapdalanır. Milyonlarla vətəndaşın sərhədi bağlanıb vətənlə buraxılmır, kişilər. İlləməliyəm, it kimi qorxur, it kimi, ha, köpək kimi qorxur. Ki, birdən 1 sentyabr seçkilərində xalq oyanar. Xalq oyanar, ona görə də, dostlar, ona görə də hakimiyyət hər hansı bir hadisə olmasın deyə qorxusundan ictimai rəyi fəallaşdıra biləcək, ictimai rəyi idarə elə biləcək, kütləni təşkilatlandıra biləcək, kütləni ayağa qaldıra biləcək. Bir adamın da qeydiyyatdan kesməsi imkan vermir. İndi bu proses qutarandan sonra 2-3 günə siz görəcəksiniz ki, kimlər namizətlərin geri götürüblər. Namizətliyi verib, imzanı toplayıb, sənətlərin təqdim edibdir, üstündən biraz keçib, adam geri götürüb. Və gətirdiyi argumentlər də özünə hürmətsizlikdir. Ki, sən demək ki, 3 gün bundan bunu qanmırmış, başa düşmürmüş. Baxın, ha, indi də... Ailibdir, 300 dəsə ailibdir ki, bəs sən demə filan şey belədir, mən geri götürürəm.
Halbuki dostlar, hamı bəllidir ki, mən bunu sözü deyirəm, əlimdə faktım var deyirəm, amma məsuliyyət hissi ilə deyirəm bunu. Namizədlərin çoxuna pul təklif eləyirlər ki, geri götür. Pulla adamları alırlar. Rəsmən alırlar pulla. Çıxıb indi kim nə bəhanə deyir, ay nə bilim, göydən yağış yağdı, külək beləsdi, mənim qarnım arıqdı, getdik geri götürdüm, nə bilim, belə, bunlar hamısı boş şeylərdir. Bir istəsini pulla. Kim də pulla satılmaq istəmir, ləyəqətini qurmağa çalışır, onu şantaj eləyirlər müxtəlif üsullarını. Ailəsi ilə, uşağı ilə, özü ilə, qovun bilməm nə ilə şantaj eləyirlər. Bu da keçməyəndə ağlı başlı ölümlə hədələyirlər. Rəsmən hədələyirlər ha. Rəsmən hədələyirlər. Ordubadda özü minədilər namizədin üstünə. Xəsrət yetirdilər. Mən adam özü məndən xahiş elədi ki, efirə qoymu, mən istəmirəm mən o vəziyyətdə. Şagirdlərim, qohumlarım, qardaşlarım görsünlər, çünki qan düşər. Bu da Azərbaycan o vəziyyətdədir. Siz nə fikirləşirsiniz? Biz gözləməliyik ki, şərait yaratmalıyıq, imkan verməliyik ki, bu iləməliyik, istədiyin eləsin. Yox, bu belə gedə bilməz. Bu qətiyyən belə gedə bilməz, dostlar. Valide xanım, deməli, çıxdı efirdən.